İyunun 25-idir. Artıq rəsmən 3 gündükü yay fəslindəyik. İndi kimsə bizə bağındakı tut ağacının altından baxır. Kimsə dağda samavar çayı hazırlayır ki, ATV kulisə baxa-baxa içib sərinləsin. Kimsə harasa tələsir, amma ATV kulisin başladığını görüb ayaq saxlayır ki, ATV kulisə baxım, sonra gedərəm. Bir sözlə, bizə baxan, baxmaq istəyən, gözü, fikri, ürəyi bizlə olan hər kəsə bir kulislik salam. Yaxın gəlin, yayın ən sərinlədən verilişi ATV kulis başladı. Samedik filminin qala gecəsində yaşananlar. Deyir mənə ki, şəkil çəkinən ancaq. Belə hoppam, belə düşkünən. Dedim, yox, çəkilmirəm. Qadına görə verilişinin kulisində baş verənlər. Mənim üçün tam qadağalı idi evlat dünyaya gətirmək. Teleaparıcı Vüsalə Əlizadədən heç yanda eşitmədiyiniz etiraflar. Artıq bitdi. Fikirləşdim ki, artıq mən bu işi geri bıraxam. Hacı Nuranla səmimi və açıq söhbətim. Hər çəkilişdən sonra görürəm ki, biraz özümü pis hiss edirəm. Musiqili teatrın kulisindəki maraqlananlar. Bütün bunlar və daha çoxu birazdan ATV kulisdə. ATV kulislə bağlı rəy və etimarıcılarınızı Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Verilişimizin sonunda Instagram rubrikamız olacaq. Həmin rubrikada məhz sizin də rəyiniz səslənə bilər. Ona görə də ATV kulisi sona qədər izləyin. Bu kino ki var, çox gəliz məsələdir. Amma bütün bu çətinliklərə çəkinmədən sinə gərənlər var. Milli kinomuzun inkişafı üçün bu cürdə olmaq lazımdır. Çəkinmədən çəkmək, ümidlə çəkmək. Yaxşı və ya pis olmasından asılı olmayaraq. Nə deyərlərə fikir vermədən çəkmək. Yaxın günlərdə ilk milli uşaq komediyası təqdim olundu və onun adı Samedik adlanırdı. Film olduqca maraqlıydı, qala gecəsi də marağa səbəb oldu. ATV kulis də Samedik filminin qala gecəsində idi. Baxaq. Vaxt bitimi olmaz. Son günlər kimi dindirirsən, hamı ondan danışır. Samedik onu elədi, Samedik bunu dedi, gördün necə fərasətli uşaqdı. Elə biz də axı kimdir bu Samedik deyib, yır-yığış edib onu axtarmaq istəyirdik ki, nəyə eşitsək yaxşıdır. Samedik ATV kulistə. Samedik ATV kulistə. Samedik ATV kulistə. Elədir ki, var. Müasir Azərbaycan kinosunun ən fərasətli uşağı Samedik ATV kulistədir. Amma, bir əmmə var. Heç kimə sir deyilsə, sizdən niyə gizlədək? Sən demə bu bambalaca boyu, dam dolusu toyu olan uşaq haqqında olan film... Plagiat filmi gedir. Amerikan filmi olan, Hollywood filmi olan Tək Evdə uşaq. O filmin Azərbaycan deyəcək, nə deyələr... təqdimatındadır. Həmin filmdir. Uşaq, belə deyək, banditlərin başını oynatır. Həyatda da uşaq özü çox emosionaldır. Həddən artıq emosional uşaqdır. Biz hətta belə deyək, çəkiliş meydançasında olanda biliyorsun uşaq ağlayır. Aa, niyə ağlayırsan Səməd? Mən bunu niyə çəkilməmişəm? Yəni, bu dərəcədə həvəsi olan, yəni o uşağın gələcəyi var. Samedik sözünə əsil mənasında ulduza çevrilib. Onu nə yerdə tapmaq mümkündür, nə də göydə. Filmdə balaca ulduzun atasını oynayan prodüser Ataş Hüseynov isə kulisə yaman iddialı danışdı. Uşağın atasını oynayıram burada. Uşağın atasını oynayıram. Çox az bir yerdə fəaliyyət göstərirəm, yəni kino boyu. Əvvəldə uşağla, uşağı göndərir babasının, nənəsinin yanına. Uşaq gəlir orada aləmi vurur birbirinə. Bir də sonda gəl uşağı götürürük. Bir işçi onlar görəcəklər, buradan dəvət edəcəklər məni. Və mən deyirəm, 1 milyon. Zarafat edirəm. Heç Hollywood filmləri üçün bir gündə iki qala gecə keçirilmir. Bizim Samedik bu mövzuda sələfi evdə təki belə geridə qoya bildi. İlk qalamız bugün gün orta olub, saat 3-də uşaq evləri üçün və uşaqlar doyunca gülürlər. Ona görə biz çünki uşaqlar üçün eləmişik bunu və inşallah böyüklər də güləcək. Tam ailə ilə bağlısı komediyadır. Əsas odur ki, bizim filmimiz heç bir filmlə müqayisə olunmur, çünki bu ilk uşaq filmidir. Bundan sonra uşaq filmləri seçiləcək və bizlə müqayisə olunacaq və inşallah bizdən yaxşı olacaq. Rolun böyüyü kiçiyi olmaz deyə eşitsək də, kameramız önündə rol davası da düşdü. Hələ bu azmış kimi aktyor pulsuz çəkilməyindən peşman olub, haqqını da tələb etdi. Mənə bir dənə rol veriblər. Deyir mənə ki, şəkil çəkinən ancaq. Belə hoppam, belə düşkünən. Dedim, yox, çəkilmirəm. Ataş, mən belə çəkilmirəm. Ataş filmdə qısa, konkret, lakonik öz rolunu çox gözəl oynayıb. Hə, çox gözəl oynayıb. Özləri qısa rol verir, bəlkə çox pul almayım onlardan. Mən sizə deyim də, orada hər saniyə görə pul var axı. Ona görə də pulumu ver. Yavaş, yavaş, yavaş.
Burada garafon çeşti bir tane. Garafon çeşti. Oğlum da ver. Bəli. Bu bizim Qala Gecənin aparıcısıdır. Yeganə insandır ki, pulsuz gəldi aparmağa. Belə olur da, pulsuz filmə çağırmırlar amma aparıcı lazım onda qalaya aparıcı çağırırlar. Kulis ola kulisdə nə baş verdiyini araşdırmaya əlbəttə mümkün deyil. Filmin kulisində nələr baş verdi? O filmin kulisində daha nələr baş vermədi? Sırf materialın silinməsinə qədər. Bir gün seçilmiş, silinmişdi. Tezdən onu seçmişik. Yəni çox əziyyət olub kulisin. Belə deyim də, filmin kulisi dəhşət dərəcəsində əziyyətdə olub. İnanmağına inanırıq. Amma sizin yerinizə biz təvəzzökarlıq edib, alınıb-alınmadığını bir də tamaşaçıların dilindən eşitmək istəyirik. Gözləyirəm ki, maraqlı bir şey olacaqdır. Çünki Ramizin gördüyü işlər həmişə maraqlı olur. Yaxşı olacaq inşallah. Baxılacaq. Baxılmağını da tövsiyə edirəm. Bu ilkdir, amma belə də, daha 30 ildən sonra bir ilkdir. Amma inanırıq ki, yaxşı olar. Düzdür, bu aylarda belə kino teatra insanlar az gəlir, amma yəqin ki, baxılar. Ən azından bu son illərdə çəkilən ilk uşaq komediyası, uşaq filmidir. O yüzden çox sevindirici haldır. Ha zəif, ha güclü, necə olur olsun, ən azından ilk çəkdir. Ona görə çox sevinirəm. Ola bilər maddi, zaman, texniki qüsurlar olsun filmin içində, amma normal, ən azından başlanğıcdır bu. Kinosevərlərə bir ilk yaşatmağın sevinci ilə coşan yaradıcı heyət gözümüzə yaman həyəcanlı dəydi. Qırmızı xalçada hərə bir cür görüntüləndi və ən sonda bayaqdan axtardığımız Samedik gəlib çıxdı. Öz aramızdı, bu uşağın böyüyəndə kim olacağını düşünsələr, Hollywood rejissorlarının belə tükləri biz-biz olar. Və nəhayət ki, Qala Gecəsi baş tutdu. Adı uşaqların. Dadı böyüklərin olan filmdən hamı üzündə təbəssümlə ayrıldı. Kulis isə gördüklərinin hamısını sizə göstərdi. Görməli olduqlarınız isə hələ çoxdur. Adır ki, Samedikdən bu qədər. Kulis isə davam eləyir. Düz deyir də Samedikdə. Gözəllik dünyanı xilas eləyəcək. Gözümüzü açıb özümüzü dərk eləyəndən xanımlardan bu deyimi eşidirik. Bəlkə də bu deyim öz güvənini artırmaq üçündür. Bəlkə də bu deyimdəki gözəllik dünyanın bütün canlılarını valeh eləyib, dünyada bir qorunmaqlıq yer tapmaq məqsədi daşıyır. Bunu bilmirəm. Bildiyim bir məqam var ki, o da xanımlarsız həyatın mənasız olduğu həqiqətidir. Gərək biz kişilər xanımları sevək, qoruyaq. Çünki qadın anadır, bacıdır, həyat yoldaşıdır. Növbəti sujetimiz əziz xanımlar üçün gəlir. Baxaq. Hazır ol. Caps getdi. Bu dünyanın əlifbası sevgidir. Sevginin ünvanı isə qadınlar. Tarixin toz basmış səhifələrini açıb oxusaq görərik ki, bu dünyada nə baş veribsə, bir ucu qadınlara gedib çıxıb. Qadına görə nələr olmayıb ki? Müharibələr, mübarizələr, davadalaşlar. Məgər illərdir dünya ədəbiyyatının da aparıcı qüvvəsi qadın mövzusu deyilmi? Nə olsun ki, əsrlərin 21-cisini yaşayırıq. Elə bugün də eşqdir, sevgidir qadın. Bəlkə də Tanrının belə ilham pərisidir. Belə olmasa, bütün gözəllikləri ona bəxş eləməzdi axı. Görürsüz də, bu mövzu adamı lap şairə, yazıçıya çevirir. Yoxsa qadına görənin kulisinə keçid vermək üçün az qala Afroditaya qədər gedib çıxmazdıq. Analığa hazırlıq, yəni hamiləlik mərhələsində olan xanımlar bu sözləri çox eşidiblər. Ay qızım, çox ye, ki canlısan. Ay gəl, ürəyin nə istəyir? Nə istəyirsən, de pişirək. Bax, uşaq istədiyini yeməlidir, ha. Əziz xanımlar, xüsusilə də analığa hazırlaşan gənc xanımlar, bax, bu sözlərdən, bu kəlmələrdən uzaq olmalısınız. Kulisin kulisdəkiləri çəkmək kimi üstünlüyü varsa, bəzən kulisdəkilərə mane olmaq kimi əyri əksiyi də var. Amma bu bağışlanan səhvdir. Onsuz da öz təbirimizlə desək, heç bir stand-up bir dublə çəkilmir. Bax, nəvəm, nə istəyir, hamısını yeməlisən, eşidirsən, köpəlmək. Yaman qaynana qaynana qaynana. Müsalə xanımın peşəkarlığı göz önündədir. Amma bu kamera ki var, onun xofu adamın canından çıxmır ki çıxmır. Hərə isə bunu bir cür dəyərləndirir. Fərq etmir, istəyirsən 10 ilin işçisi ol, istəyirsən 50 ilin böyük bir sənətkarı ol, bu kamera varsa, bu mikrofon varsa, o həyəcan olmalıdır, mütləq şəkildədir bu mənim üçün. Bir dəfə görməmişəm ki, Vüsalə xanım əldən isə kağız alsın, onu baxsın, əzbərləsin, desin. Səhvim olanda da onu elə ürtbastır eləyirəm ki, onu heç kim tuta bilməz. Bəs səhvi olanlara münasibətiniz necə olur? Sujetləri yazanda oxuyurdum sujetləri, elə bilirdim ki, bu dəqiqə ATB xəbər, ATB xəbər başlayacaq və mən başlayacağım xəbərləri deməyə, dedim Leyla, nə edəmsən?
Bəs necə olmalıdır Vüsalə xanım? Axı, mən yeri deməliyəm Vüsalə xanım, belə de. Təbii ki, onu öz formatımıza otuzdurana qədər, başı salana qədər ona tez qavrıyor, hər şeyi başa düşür və mən rahatlıqla verilişə həvalə elə bildiyim bir xanımdır. Söhbət ötən dəfə sizə qadına görənin muxbiri kimi təqdim etdiyimiz Leyla xanımdan gedir. Sağ ol səni, Leyla. İrəliləyiş belə olar, Bəs qadına görənin kulisində nələr baş verir? Qadına görə də qaça-qaça həftə başlayır ətəqdər. Bizim məsələmiz odur ki, verilişi təhvil verdiyik, yəni gedib dincəlmək yoxdur. O bir həftəni hazırlamalıyıq, o bir həftəni təhvil verməliyik və həftə başlamamış. Bizim həftəmiz elə bil ki, bazar günü bitmir. Bizim həftəmiz elə həftə ortasında demək olar ki, yekunlaşır və yeni həftəyə başlanğıc eləyir. Bu biraz çətindir, yəni onu tutana qədər insan çox əziyyət çəkir. Məsələn, özü belə adaptasiya olmaqda çətinlik çəkir. Bağçamı da çəkə bilərəm, çəkin. Səbəbə çox uzağa getdirlər, yaxın gələ zəhmət olmasa. Çox, okey. Verəcəm, döşə ona kusmurda biraz. Bir bağlıcaq. Qadın mövzusu bitib tükənən deyil. Ona görə də bu verilişin uzun ömürlülüyünə heç bir şübhəmiz yoxdur. Yay ləkələri var, yay problemləri var. Təhsil dəyişir, saç tökülməsi var, tərləmə problemi var, makyajı necə edim ki, qalıcı olsun, saç düzümüm açıq havada dağınıq olmasın, çox gözəl qalsın məclisin sonuna kimi, çimərlik geyimlərimiz üçün və rəngarəng geyimlər istəyirik, bədən quruluşum buna yol verirmi, vermirmi, bütün bunlar görün nə qədər problem var. Hələ ondan əlavə bu xanımın özünə aid olan tərəfidir. Xanımın yoldaşı var, sevgilisi var, uşağı var, xanımın evi var, görün nələr var, yiyəcəkləri var. Vay, uşaq bu meyvəni yedi, allergiyası olacaq. Vay, uşağın qızdırması qalxdı, yay ayında mən nəyə yiyəcəm? Yəni, hər şeyi düzəltmək, düzənə salmaq qadının əlinin altından keçir. Qadın ona görə çox böyük qüvvədir. Elədir ki, var. Qadın böyük qüvvədir, qardaş. Onun hökmü ilə bir anın içində el ailəm yenidən oynaya bilər. Belə olmasa, qasırğalara, tufanlara, zəlzələlərə qadın adları verilməz daxı. Qadın həm də qəhrəmandır. Poeziyanın, incə sənətin, musiqinin, lap elə ürəklərimizin qəhrəmanı. Qadın bir ürək dolusu sevgidir və bu sevgi hər şeyə qadirdir. Bizim veriliş ona görə belə barmaq arası baxmayın, bizim yükümüz ağırdır. Aktrisalıq və aparıcılıq eləyən, dəyərli həmkarım, səmimi, gülərüz, hər zaman pozitiv enerji yayan Vüsalə Əlizadə qonağımızdır. Qarşılayın. Vüsalə, aktrisalıq yoxsa aparıcılıq? Öncə aparıcılıq. Amma aktrisalıq da yaxşı alınırdı. Hə, bu mənim təhsilimdir, yəni təhsilini almışam. Bu şeyi oxumamışam yəqin. Bəs niyə ayrıldın serialdan? Çünki mənim problemlərim oldu və ölkədən getmək məcburiyyətində olurdum tez-tez. İşlərim olurdu və sağlığımla bağlı yoxlanışlarım olurdu ki, mən gəlirdim, bütün kollektivi mənimlə bərabər yenidən eyni işləməyə məcbur olurdu bütün kollektiv. Və artıq sezona da az qaldığına görə, yəni mövsümün sonuna fikirləşdik ki, burada dayandıraq. Yeni mövsümdən inşallah yeni seriallar olarsa, onlarda iştirak edəcəm. Qeyd elədin ki, sağlamlığınla bağlı tez-tez xarici ölkəyə gedirsən. İndi necədir vəziyyət sağlamlığınla bağlı? Şükür, yaxşıdır. Bunu artıq hamı bilir ki, mən 15 ildir böyrək köçürmə əməliyyatı olmuşam. Ona görə tez-tez yoxlanışda oluram. Amma bir müddət çox soyuluq elədim. Bir ara gördüm ki, yox, artıq yorğunam, düşkünəm, halsızlıq yaranır və həkimlərim qəti qadağa qoydular ki, həddindən artıq çox yorulmaq olmaz, özünə baxmalısan. Ona görə özüm üçün, övladım üçün fikirləşdim ki, bu qadağalara mütləq əməl eləməliyəm. Qeyd elədin ki, həyata ikinci dəfə gəlmişsən. Birinci həyatınla ikinci həyatın hansı daha yaxşı idi? Hansını da qalmaq istəyərdin? Əslində, sağlıq cəhətdən mən dediyim kimi hər insana sağlam can arzulayıram. Çünki yeganə şeydir həyatda itirəndən sonra dəyərini bilirsən, yeganə şeydir. Bundan sonrasını deyəndə ki, ondan sonraki dönəmim mənim həyatımın pik nöqtəsi olub, çevrilişi olub. Sərbəst həyata başlayırdım, universitet illəri idi, ikinci kursda oxuyurdum. Və o müddətdə mənim problemim yaşandı, tamamilə gənc bir qız, həyatım söndü sanki. Amma inanın ki, xəstəxanada olanda belə gəlirdilər, kim gəlirdi, gedirdi, deyirdi ki, maman xəstə. İstədi, mamamı soruşurdular, yanımda qalırdı ona görə. Heç kim inanmırdı ki, belə pozitiv, gülər üzlü qız deyib gülənşən biri, həm də gənc 17 yaşında, yəni belə bir problemi olsun. Ona görə də mən həyatdan ömrümü kəsmədim.
O müddətdən belə az yaşlarından belə mən bilirsənsə, yəqin Murad eşitmisənsə, yazı qabiliyyətim var. Və yazırdım, şeirlərim olurdu, oçerklərim olurdu, hekayələrim olurdu. Həmişə ümidlə bağlı yazırdım. Bilirdim ki, mən doğrudan da böyük bir işıqlı sabahım olacaq. Yəni, açılacaq böyük bir gələcək qarşımdakı gözəl işlər görə biləcəm. Və mən bu yaxınlarda, birini qoyub, öbürü mövzuyu keçirəm, bu yaxınlarda məktəb yoldaşım mənə, xanım mənə, o vaxt biz xatirə dəftəri yazırdıq. Yəqin ki, sən də dövün. Xatirə dəftəri yazırdıq. Evdə nəsə belə yığış eləyəndə, səliqə səhman eləyəndə o xatirə dəftərini tapıb. Görürəm, mənim yazdıqlarımı çəkib oradan atıb mənə. İnanırsan, belə bir şey doğrudan deyirlər xatirə gözəl şeydir. İnsan xatırlayır, şəkillər, bir də yazı. Yaz amma mən indiki xəttim, yəni bütün olanlar, orada necə yazmışamsa mən gələcəkdə özümü necə görmək istəyirəm. O mənə o qədər kövrəltdi ki, təşəkkür etdim ki, nə yaxşı sən bunu mənə göndərdin. Orada yazmışam ki, mən tanınmış adam olacam. Çünki mənim arzum məşhur olmaqdır və televiziya sahəsində işləməkdir. Mən buna nail olacam yazmışam. Eynisi ilə gördüm, belə tüklərim ürpəndi, kövrəldim ki, həqiqətən də Allah mənə o gücü verib ki, mən istədiyim yerə qədər gəlib çıxa bilmişəm. Xatirələrinə bağlı adamsan? Deyərdim, hansılar ki mənə əzizdir, hansılar ki doğmadır və ən əsas hansıları ki yaddaşımdan silməmişəm. Yaddaşından sildiyin xatirələr çox olub? Çox. Peşman olanda nə edirsən? Peşman olanda heç nə, Allah şeytana lənət eləsin deyirəm, sıfırdan başlayırım. Bağışlamağı bacarırsan mı? Baxır nəyi? Nəyi bağışlamırsan? Xəyanəti. Üzləşmirsən mi xəyanətlə? Deməyim ki, hə, məndə mümkün deyil, heç nə olmuyor və yaxud da olub başıma gəlib. Yox, təkcə o demək deyil ki, sənə xəyanət olsun, səni qadın olaraq kimləsə əvəzləsinlər, xeyr. Dost xəyanəti ola bilər və olub istəmədiyim bir söz eşitmişəm. Çox qəlbim qırılıb, çox. İndi də o xanım ətrafımda fırlanır, yəni düzdür. Artıq bir sərhədim var, o sərhədi aşa bilmir. Amma... Çox yaxın rəfiq idik, həddindən artıq çox yaxınıma buraxmışdım. Bəlkə nəfəs belə alırdım, nə bilim, yediyim, içdiyim belə böldüyüm insan idi. Arxamca danışdığı nəylərsə eşitdim. Yəni, o da necə qısqanclıqdan ki... Yəni, arxaca danışmaq xəyanətdir mi? Yox, təbii ki, dostluğa xəyanətdir. Qısqanclıqdan danışılmaq nə deməkdir? Səni biz bir yerdə yeyirik, içirik. Dərdimizi, sərimizi bölüşürük. Mənim sözümü mənə yaxın olan insanların yanında, hansı ki onların yanında da hörmətim var, mənə sevgisi var. Bəlkə bir insanın onun yanında mənə qısqancılıqla danışır. Yəni, bu artıq rəfiqəmin mənə xəyanətidir. Və yaxud da olsun həyatımızda hər şeyi bağışlayaram. Səhvləri, yeganə xəyanət və qadına olan zərbə. Onun qədər bərbad bir şey yoxdur insan həyatında. Mən bir il müddətində efirdə olmadım. Bu da həyatımda olan ayrılıq müddətində oldu ki, özüm istəmədim. Yəni, təkliflər var idi ki, efirə çıxım, görünüm filan. Əslində, istəmirdim. Çünki ürək bulandırıcı başlıqları sevmirəm və ona görə də qadağa qoydum, müsahibə vermirəm heç yerdə. Depresiya düşmüşdün yəni, ayrılıqdan sonra depresiya olmuşdu. Olmalıdır, mümkünsüz deyilə bir şey. Çox adamlar depresiya düşdüyünü danırlar, etiraf eləmirlər. Yox, kim deyir, yalan deyir. Ən betər elə olub. Yalan deyir. Ölüb dirilib, inan mənə. Ailənin yükünü daşımaq, yəni bir qadın üçün çox ağır olmalıdır və əminəm ki, ağırdır. Peki, bu yükü paylaşasan kimləsə? Paylaşacaq bir adam mütləq olmalıdır hər bir qadının həyatında. Olanı da paylaşaram, nə gözəl, nə xoş olar mənə. Rahat olaram belə. İndi nə rahatsan? Yox, narahat deyiləm. Onu deyim ki, bax, söylədim ki, bir qadın üçün çox ağır bir şeydir. Əslində, bizim belə qadınlarımız çoxdur. Azərbaycan xanımlar, ümumiyyətlə, xanımlar güclü varlıqdır. Baxmayaraq, siz kişilər deyirsiniz ki, xanımlar zəifdir, zərifdir, zərif ola bilərik, amma zəif deyilik. Müsaliyyə yaxşılıq eləyənlər çox olub? Olub. Mən həm də şanslı bir xanımam. Yəni, ona görə də Allahıma şükür eləyirəm, çünki çox hələ... O vaxtdan, yəni gənc yaşlarından, 17 yaşından yad bir ölkədə həkimlərimin belə mənə dəstəyi, nə bilim, oradakı yad insanların belə mənə qapısını açması, sonradan həyatım, dəyişən bütün həyat, iş həyatım,
Elə evli həyatımda, övladımın dünyaya gəlməsi, yəni mənim üçün tam qadağalı idi övlad dünyaya gətirmək. Və ona görə şanslıyam ki, Azərbaycanda ilk xanımam ki, böyrək köçürmə əməliyyatından sonra övlad dünyaya gətirmişəm. Yəni, heç kim risk etmirdi və bizim həkimlərimiz də buna qadağa qoymuşdular. Amma mən ölümümə imza atıb övladımı dünyaya gətirmişəm və bundan çox rahatlıqla, heç ruhum incimədən belə keçirmişəm bu prosesi. Ona görə də özümü dünyanın ən şanslı qadını hesab edirəm. Tanrı övladını qorusun, hər zaman yanında olsun, hər zaman ona öz dəstəyinlə dayaq olasan. Bugündən son sualım belə olacaq ki, istədiyin yerdəsənmi? Mən özümə artıq bitdi. Mənim edəcəklərim deyən insan deyiləm. İndiyə qədər, bu yaşıma qədər çox razıyam yerimdən də, vəziyyətimdən də, durumumdan da. Şükürlər olsun Allaha. Amma gələcəyim üçün başqa planlarım var. İşimlə bağlı, həyatımla bağlı. İnşallah ki, Allah can sağlığı verər, qismət verər, həyata keçirərəm. İnşallah. Şəxsi həyatında, işində uğurlar, ancaq progres, tərəqqi və hər zaman güləruz qalmağını arzulayıram. Və ayrıca səmimi cavabların üçün, açıq söhbətin üçün çox təşəkkür edirəm. Yəni, hər həmkarım belə açıq danışmır və hər zaman bu səmimiyyətini qoru, saxla. Təşəkkür edirəm. Nə yaxşı ki, kulisdə söhbətimiz baş tutdu. Çox sağ ol, verişinizi maraqlı izləyirəm doğrudan. Ümumiyyətlə, kollektivi çox istəyirəm. Çünki ümumiyyətlə, ATV bizim doğmamızdır, əzimizdir. Amma hər verilişdə olmur səmimlik. Və uşaqlar da təbii ki, başda Aygün, mənim əzizimdir. Və operatorlar hamınız, bütün kollektiv supersiz, əla işləyirsiniz. Öpürəm sizi. ATV kulis olaraq həmişə serialların, verilişlərin kulisini çəkib göstərmişik. Amma kulis sözü bizə ta qədimdən, teatr yaranandan gəlib. Buna görə də tez-tez teatrlara da gedirik. Bugün də ənənəmizə sadiq qalıb teatra səyahət eləyəcəyik. Gedəcəyimiz ünvan isə Azərbaycan Dövlət Musiqili Teatrıdır. İndi biləcəyik ki, Azərbaycan Dövlət Musiqili Teatrının kulisində nələr baş verir. Həyat bir səhnədir, biz isə aktyorlar. Bu dünyada hər kəs öz rolunda ifa edir. Amma bəziləri var ki, onlar səhnənin səhnəsində başqa rolları da çiyinlərində daşıyırlar. Onlara məbəd adamlardır demək olar. Çünki teatr məbəddir. Xoş gördük hər birinizi. Bu gün gözəl bir gündür. Çünki mənim qardaşım Alik düz 5-ci dəfədir ki, arvad alır. Allah 6-cıdan saxlasın. Bəli, bugün siz möhtəşəm bir toyun, ecazkar bir gecənin şahidi olacaqsınız. Azərbaycan Musiqili Teatrının səhnəsində Əsgər Əsgərovun quruluş verdiyi Toya Bir Gün Qalmış tamaşasının kulisindəyik. Nə qədər ki, tamaşanın ilk zəngi səslənməyib, gəlin yollanaq pərdə arxasına. Görək, Toya Bir Gün Qalmış nə baş verir? Çox böyük bir faciə baş verir, toy sahibi ölür. 974 dənə də dəvətnamə əldədir, heç cürə toy təxirə salmaq olmaz. Amma mən elə gəlir ki, toy mütləq olacaq və toya qədər bəzi hadisələr baş verəcək. Uşaqlarım elə hesab edirlər ki, mən artıq ölmüşəm və fikirləşirlər ki, bu ölünü biz necə gizlədək, toyumuzu eləyək. Toy mütləq olmalıdır. Xeyirlə şər qardaşdır, deyiblər. Bəs görəsən, bugün musiqili teatrın səhnəsində qardaşlar arasında davadalaş düşməyəcək ki, kimin öhdəsinə hansı rol düşüb? Varlı ailənin qızıyam. Sənətimcə, deməli, TV institutunu qutarmışam, sanitar fakültəsini. Amma özümdən müştəbihəm, güya həkiməm. Onlar gəlir ki, yerəm, babamla keçməyini gecəcəyim. Fakültə gecəksən? Yox, ayma, buyuram, fakültədə. Artıq tamaşanın ilk zəngi çalınıb. Tamaşaçılar kulisdən bir xəbər az sonra nələrin baş verəcəyini gözləyirlər. Biz isə son məqamı fürsət bilib, Afaq xanımla tamaşaçı ilə aktyor arasındakı əlaqədən danışırıq. Həmişə gərək sən o məsuliyyəti hiss eləyəsən ki, sən tamaşaçı qabağına çıxırsan. O gəlib sənə baxmağa, o gəlib səni tanımağa, o gəlib səni kəşf etməyə, o gəlib səndən nəsə götürməyə, o gəlib sənin oynadığın məğzini bilməyə. Bəlkə də görmüşsünüz ki, dəfələrlə intervyular olub ki, bir qatil deyib ki, mən bu tamaşaya gəldim, baxdım, yəni vaxtımı öldürdüm, mən gedib saat 9-da bir hadisə törətməli idim. 9-a qədər vaxtımı öldürmək üçün gəldim, oturdum tamaşaya baxdım və orada baş rolun ifaçısı
bir növ ona deyib ki, sən bunu etmə, sən öz həyatını məhv etmə və o bu yoldan dönüb, yəni dəfələrlə olub, xoşbəxtdir o sənətkar. Və budur, gözlənilən an yetişdi. Pərdələr açıldı və hər kəs teatrın ecazkar sehrinə düşdü. Toya bir gün qalsa da, səhnədəkilər əsl toya bu havasındadılar. Özdə bu toy çox müasirdi. Sərpayısından şovmeninə, xor truppasından balet komandasına qədər hər şey detallarına qədər düşünülüb. Amma deyirsən saydığını say, gör fələk nə sayır. Demək olar ki, bir gündən də az vaxt qaldı. Çünki tamaşanın ilk hissəsi bitdi. Sizcə kulis bu fürsəti əldən verər? Əlbəttə yox. Elə isə kulisə keçməyə vaxtıdır. Afaq xanım, artıq birinci pərdə bağlandı. Təəssüratlarınız necədir? Valla, mən təəssüratı tamaşaçıdan soruşmaq lazımdır. Hələ ki, mən razıyam. Enerji boldu. Yorulmamısınız ikinci pərdəyə? Yorğunda olacaq tamaşadan sonra. Kulisdə missiyasını bitirənlər kimi sırasını gözləyənlər də var. Toya bir gün qalmışda da qəbir qazanı oynayıram. Bizim bu mollamız, güya molladır. Bunu toylara tamada uzaq gedir həmişə. Bunu molla adı ilə mən gətirirəm bura. Yəni pulum mən alıram, işi sonra bu görür. Bu da bastırır. Pul qazana bildi molla? Pul qazandı, intasuların da ölüsü dirildi də. Sən demə ölməyibmişiz bu. Deyəsən, sirrin üstü yavaş-yavaş açılır axı. Bu vaxt tamaşanın ikinci hissəsinin başlaması da gözümüzdən qaçmır. Aktyorları isə elə səhniyə çıxan andaca sözə tuturuq. Birinci hissə necə keçdi? Çox gözəl temporitim oldu, möhtəşəm keçdi. İndi ikinci hissəyə həyəcanla qaçıram, dələsirəm, görə ikinci hissə necə olacaq. Obrazınızın adı nədir? Mən obrazımın adı Toma, kiçik qızı oynayıram. Yenir Toya bir gün qalmış, Toma burası. Yenirsə elə Toma eləyir də. İndi ikinci hissədə Tomanın nə eləməyini bilmək istəyirsinizsə, o zaman hamınızın diqqətiniz bizdə olsun. Tələsirsiniz deyir. Çox, çox, çox qaçdım. Qudanı oynayıram, sadəcə olaraq qudayam. İkinci hissəyə hazırsınız, enerji boldu. Hazırım, energiyamı hazırlamışam. İkinci hissəyə indi mənim yerim olacaq inşallah. Ona görə də mən də səhnəyə qaçacam indi bu dəqiqə. Səhnəyə girirəm, çox həyəcan dəhşətdir. Bu cür tamaşada həyəcan ola bilməz ki, olmasın. Hal-hazırda səhnəyə çıxmağa hazırlaşırsınız. Hansı hissləriniz var? Bizlə bölüş. Hisslərim. Aktor həmişə həyəcanlı olur. Səhnə çıxmamışdan qabaq. İndi məndə də həyəcanlı var. Bu da son. Toya çox az vaxt qalıb. Toyda nə baş verəcəyini öncədən deyə bilmərik. Amma kulisdə baş verənləri gözlərinizlə gördünüz. Ayma, bu atadır. Ata başqa aləmdə ayma. Ata qaşdır. Ata gözdür. Ata köprikdir. Qancı-qancıq ata. Kardiqramadır. Xeyrxahlıq hər insanın edə biləcəyi bir əməl deyil. Xeyrxahlıq üçün insanda ürək olmalıdır, mənəvi güc olmalıdır və xoş niyyət olmalıdır. Beləliklə, bugün xeyrxah insan, dəyərli tel aparıcı və həyat fondunun təsisçisi Hacı Nurdan qonağımızdır. Xoş gördük Hacı, xoş gəlmişsiniz. Həyat verilişinizdən danışaq. Necə oldu ki, həyat verilişi yarandı? Ümumiyyətlə, həyat verilişindən öncə o tipli verilişlərimiz var idi qonşu kanallarda. 20 il ərzində eyni bir işlə biz məşğul olurduq və məsələn, belə qarara gəldi ki, artıq ATV-yə keçmək vaxtıdır və ATV-də həyat adında verilişimiz var artıq. Verilişdə də görünüz kimi insanların problemlərindən danışırıq. Həmçinin də bütün insanların, xəstələrin telefonları da var, ünvanları da yazılıb. Yəni, hər hansı bir insan hansı ki,
belişe baxır, kimsə deyə bilər ki, mən inana bilmirəm ki, belə bir xəstə ola bilər, belə bir şəraitdə yaşaya bilər. Başa gedib o insanla görüşə də bilər. Yəni həyat verilişində göstərilən o xəstələr, köməyə ehtiyacı olan insanlar hamısı realdır və istənilən şəxs onlarla görüşə bilər. Bu hər şey şəffaf şəkildə həyata keçirilir. Həyat fonduna necə dəstək olmaq olar? Biz Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə birlikdə bir müqavilə bağlamışıq və artıq bütün operatorlardan eyni nömrə almışıq, 999. Hər hansı bir operatoruna siz bir dəfə zəng vurmaqla hansı bir insana kömək edə bilərsiniz. 999-u yığırsınız, sonra operatordur. Ya 0-ı, ya 1-2, 9-a qədər rəqəmi basa bilərsiniz. 0 düyməsi deməli 50 qəpikdir, 1-1 manat, belə-belə 9 rəqəmi 9 manata qədər siz yardım edə bilərsiniz və artıq o məbləğlər, yəni də hamısı toplanır fonda və biz sonra o xəstələrə köməkliyi göstərə bilərik və boş SMS sizə göndərsinizsə 999-a o artıq 50 qəpik sizin balansınızdan çıxarılır və həmçinin müraciətləri də belə qəbul edirik. 999-a SMS vasitəsilə də kimsə öz problemini yaza bilər və əsas biz məktubları yığırıq. Belə ki, hər hansı bir insan kimsə məktubla müraciət eləmək istəyir, yaxınlaşır hər hansı bir poçt idarəsinə. Xəstəlik kağızının sürəti, məktubu, müraciəti, şəxsiyyət vəsiqəsinin sürəti, bir də xəstənin şəklini əlavə edir konvertə, yazır həyat fonduna, ünvan lazım deyil və artıq hər hansı bir poçtdan məktublar gəlir birbaşa bizə, biz o məktublara baxırıq, oxuyuruq, həkimlərə göstəririk, sonra insanlarla görüşürük, süjetlər çəkib, artıq efirə veririk, gördüyünüz materiallar o məktublar əsasında çəkilir. Və fonda kimsə istəyir böyük məbləğdən hansı bir xəstəyə kömək eləmək istəyir, Kapital Bankın hər hansı bir şöbəsinə yaxınlaşıb deyilər, mən həyat fonduna kömək eləmək istəyirəm və artıq o iyanələr bank vasitəsilə də qəbul olunur. Olursa kimisə ürəyində baxa bir xəstədir ki, ürəyim ağrıdır, istəyirəm ona kömək eləyəm, amma 2 manat, 3 manat, 5 manat utanıram kömək eləmək. Telefonla bir zənglə o insana da kömək eləmək. Necə deyilər, dama-dama göl olur. Əlbəttə ki, tək əldən səs çıxmaz, dama-dama göl olar və ehtiyacı olan hər kəsə də kömək etmək bizim insanlıq borcumuzdur. Nə yaxşı ki, siz özünüzü qabağa vermişsiniz, sinənizi qabağa vermişsiniz və belə bir işə təşəbbüs göstərmişsiniz. Həyat fondu necə yarandı? İllər öncə uşaqlıqdan mən görmüşəm, valideynlərim də kiməsə köməkli göstərib, kiməsə qonşuluqda kimsə problem varsa onu həll eləməklə ya da özündən böyük bir adamlara, yaşlı böyük insanlara hər zaman köməkli göstəriblər. Elə hər zaman danışıram ki, bizim bağımızda bir balaca alma ağacı var idi. O alma ağacı hər il 4 belə çox böyük bir alma gətirirdi və bir gün atamın dostu bizə qonaq gələndi ki, o çox xoşum gəlir o ağacdan. Mənim arzum idi belə bir ağacım olması və inanırsınız bir saat ərzində, yarım saat ərzində gördüm ki, atam o ağacı çıxardı, öz dostuna vermişdi və mən balacaykən çox ağladım, dedim ki, niyə vermişsən? Atam dedi ki, Allah yetirəcək, bir dənə də ağac onun yerində çıxacaq. Doğrudan illər keçəndən sonra möcüzə kimi eyni bir ağac ortaya çıxdı belə deyək, eyni almalar da. Düzdür, 4-də idi, daha çox alma gətirirdi, amma yaddaşımda qaldı ki, artıq atam onu doğrudan ürəkdən verdi, heç fikirləşmirdi ki, o ağac olacaq, olmayacaq. Hər insan xeyirxahlığı bacarmır, acı. Hər insan ürəyi açıq ola bilmir, hər insan əl tuta bilmir. Xeyirxahlıq etmək necə bir hissi? Bu Tanrının vergisi adlandıra bilərikmi bu hissi? Ola bilər, mən bir dəfə bir xəstə ilə, bir problemlə üzləşmişdik biz. Ailədə ki, əməliyyat olsun, həkim isə deyir ki, mən götürə bilmərim əməliyyat, çox ağırdır. Bir gün nəsə gedmişdim filarmoniya bir konsertə və konsert zamanı o qədər beynimdə o xəstəni gözümün qabağına keçirdim və fikirləşdim ki, artıq mən bu işi gələ bıraxam və bu işlə daha məşğul olmayıb. Fasilə vaxtı çox uzaq belə belə ki, tanışımın anası yaxınlaşır mənə və deyir ki, salamsız kəlamsız, sən bu işi atma, sən bir bəki deyək ki, bilə. Allahdan gəlir bu iş, sən bu işi davam eləməlisən, bu işi atma, belə-belə-belə. Mən bunu, ağzım açıq qaldı belə deyə ki, baxırdım, ona inana bilmirdim ki, bu insan heç nə bilmir ki, bir-iki saat bundan qabaq nə problemlər yaşanmışdı o xəstəyimdə, nə olmuşdu. Mən isə fikirləşdim ki, doğrudur, bəlkə bu Allah, bəlkə bir vergidir, nədir. Biz sadəcə vasitəçiyik, biz belə deyək ki, böyük bir işlər görmürük. Sadəcə olaraq insanları bir-birinə belə deyək ki, tanış edirik veriliş vasitəsilə və deyir ki, bu insana kömək eləmək lazımdır. Elə mənim özümə də bildiniz ki, mən də bir müddət müalicə alırdım və bir neçə ay belə deyək, özüm yəni, tək başına bu xəstəliklə vuruşurdum və yəni, dostlarım elə fikirləşdilər ki, artıq ki,
sosial şəbəkələrdə biz gərək yayaq ki, sən belə bir xəstəliklə üzləşmirsən ki, hamı bilsin. Ondan sonra insanların duası belə deyək ki, sağaldı və bizim dövlətimiz Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevin kömək ilə mən müalicə aldım və yenə deyirəm də, dama-dama göl olar bu məsələdə də olur. Hamı birləşəndən sonra, hamı bir insana dua eləyəndən sonra. Yəni, çünki o qədər xəstələri mən görmüşəm. Sonuncu xərçəngin ən sonuncu stadiyasında həkimlərdir ki, artıq bunun müalicəsi yoxdur. Bir gündən sonra işitdim ki, bu xəstə tamam sağalır, yaxşı olur, analizlərin cavabı da eşilir. Necəsə olsa biz bilmirik də, inanırsınız. Onu Allah da alay eləyirdi sən. Yəni, Tanrının işarəsidir, Tanrının gözə görünməz bir qüvvəsidir. Var, var öyle şey ki, biz hansı ki, insanlar, çox insanlar inanmır, amma doğrudan da var. Hacı, qeyd elədiniz ki, siz də bir ara müalicə alırdınız. İndi necəsiz? Tamaşaçılarımız üçün, elə bizim üçün də çox maraqlıdır. İndi səhətiniz necədir, yaxşısızmı? Mən də həkim nəzarətindəyim hər zaman. Şükür Allah, daha o vaxtdan bəri daha şükür Allah, biraz yavaş-yavaş yaxşılaşma gedir, amma daima həkimlərin nəzarətində olmalıyım. Bir də şükür Allah, yaşayırıq. Və siz cəmiyyətin haradasa güclülük simvolsuz ki, yəni təslim olmaq olmaz. İstənilən xəstəlikdə, istənilən problemdə əl-ələ verib güclü şəkildə buna qalib gəlmək mümkündür. Bu güclülük bəzən yormurmu? Allah tərəfindəndir. Hər bir insanın öz qisməti var, öz vaxtı var. Kim nə qədər yaşayacaq, heç kəs bilmir. Sadəcə olaraq yenə də mən xəstəliyimlə bağlı dəfələrlə sınamışdım ki, mən müayinəyə gedən günü heç kəsi deməyəndə sosial şəbəkələrdə yazmadım ki, mən müalicə alıram, müayinədən keçirəm. Gedirdim, görürəm ki, mənim analizlərim çox pis çıxır. Amma bir dəfə sosial şəbəkələrdə yazdım ki, mən gedirəm, müayinəyə keçməyəm. İnsanların o qədər duası, o qədər sosial şəbəkələr, o qədər gözəl sözləri, inanırsınız, qayıdırdım, görürəm ki, bütün analizdə çox yaxşı çıxır. Deməli, nəsə bir bağlantısı vardı. O zaman saçım da yox idi, biraz da çox şişkin idi xəstəlikdən. Əlamətdir ki, insan çox dəyişir, dəyişilməz bir vəziyyətə düşürdü, bəlkə görmüşsü şəkilləri. Narsız, heç kəs inanmırdı ki, mənim. Dedim ki, xəstəlikdir, onun müalicəsi də belədir, kimyoterapiya ilə sonra saç dökülür, sonra şua terapiya, sonra başqa əməliyyatlar, bir neçə əməliyyatlar keçirmişəm. Yəni, insan dəyişilə bilər, amma əsas ki, insanın daxili dəyişilməsində necə var biz beləyik. Qismətdir də bilməm, Allahdan gələn bir gücdür də. Düzdə ağır bir işdir, çox ağır. Mən hər çəkilişdən sonra görəm ki, səhhətimdə bir az pisləşir, özümdən, ürəyimdən keçirdirəm hər bir şey. Hamı deyir ki, ürəyə və salma, ürəyə və salma. Demək asandır ki, biz sizin yanınıza bir-birinizə oturuq, sizin auranızı götürürük, siz mənim auramı alırsınız, yəni belə deyək də. İndi hər bir insanın öz aurası var da. O insanların yanında da olanda istər-istəməz bir stres keçirdirsən, bir narahatçılıq keçirdirsən onlara görə və hər çəkilişdən sonra görəm ki, biraz özümü pis eləyirəm. İnşallah Allah eləsən, heç bir şey olmasın. İnşallah ki, heç nə olmaz. Hər zaman bizlə bir yerdə olarsınız, hər zaman tamaşaçılarımızla bir yerdə olarsınız. Çünki həqiqətən siz, yenə deyirəm, bu cəmiyyətin güclülük simvolsuz və bizə, insanlarımıza, tamaşaçılarımıza, elə televiziyamıza da lazımsız. Dostlarımıza, tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, həyat verilişinə, həyat fonduna dəstək olmaq üçün 999 nömrəsinə yığırsınız. 50 qəpik üçün 0, 1 manat, 2 manat, 3 manat, 4 manat, 5 manat, 6, 7, 8, 9 manat üçün isə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlərini işarə eləyirsiniz, qeyd eləyirsiniz və beləcə dəstək olmuş olursunuz. Hacı, çox təşəkkür eləyirəm. Gəldiniz həyat fondundan, həyat verilişinizdən və öz səhhətinizlə bağlı məsələlərdən bizi xəbərdar elədiniz, məlumat verdiniz. Çox sağ olun, mən də çox minnətdaram. Sizə də uğurlar. Hamıya çox sağ olun, kim ki mənə dua eləyib, kim ki mənə axtarıb. Çox insanlar gəlib gedmişdim mən Almanyada olanda və onların yaxşılığını mən itirə bilmərəm hər zaman. Onlara çox minnətdaram. İlə adi insanlara kimlər ki mənə dua eləyiblər, kimlər ki ən az ediblər Allah şəfa versin, mən çox. Çox-çox minnətdarım olaraq. Sizə də uzun ömür, can sağlığı, əsas xəstələnməyin. Təşəkkür edəm, çox sağ olun, hacı. ATV kulisdə növbə canlı reyting sorğusunundur. Müxtəlif yerlərdə ATV-nin kamerasını və mikrofonunu görəndə çəkinməyin, utanmayın, yaxınlaşın, sevdiyiniz verilişin və serialın adını deyin ki, reytingi məhz siz təyin eləyəsiniz.
ATV kulis olarak bu dəfə Yasamal Parkına gəlmişik. Görək bu ərazidə ən çox hansı serial və veriliş izlənilir? ATV kanalına baxırsın? Mən baxıram. Nəyə baxırsan çox ATV-də? Mən kinolara da baxıram, sağ ol. Və verilişlərə də baxıram. Mən bizimlə sənin vicdan haqqı. Vicdan haqqına baxırdı o seriallarda. Maşın şova baxırdı. Xəbərlərə baxırıq. Bizimlə sənin verilişinə hərdən birdən ona baxırıq. Vicdan haqqı. Sonra top kimi şova. Nəyə baxırsan çox ATV-də? Xəbərlərə. Bizimlə sən, ondan sonra... ATV Kulis. ATV Magazin onlarla baxırıq. Kulis verilişinə baxırıq. Vicdan haqqına. ATV-dən maraqlı verilişlərdir, əsas xəbərləridir. Aha. Ən çox olan seriallarıdır, qız atasıdır. Onu baxışım çox sevirik. Xəbərlərə. ATV Magazin onlar verilişinə baxırıq. Qaz baş pekcərs. Yox, baxmıram. Baxmırsan? Ay, niyə baxmırsan? Allahdan YouTube-a baxıram. YouTube-a baxırsan, yaxşı edirsən. Davam və tamam. Aha. Verilişinə də hərdən birdən baxırıq. Bəli, Vicdan haqqı, Məryəm. Hamısına baxırıq. Vicdan haqqı serialına baxıram. Bir dəqiqə oğlum. Bir də səhərlər işdə olduğuma görə bəzən görürsüz ki, ondan sonra verilişinə baxıram. Ümumiyyətcə aparıcını çox sevirəm. Bozbaş, Məryəm, qız atası. Günəşim ol, Məryəm. Bozbaş, bir turist, qız atası. Davam və ya tamam. Yəni, bütün verilişlərinə baxırıq. Yəni, belə bir şey çıxmasın, kanalların içində baxımlı kanaldır. Bu həftə canlı reyting sorğumuzda 43% səslə ATV Xəbər, 64% səslə Vicdan Haqqı serialı liderdir. ATV Kulisdə növbə Instagram rubrikasındadır. Bu dəfə Instagram rubrikamızda qadına görə verilişidir. Qadına görə verilişi haqqında nələr yazdılar, nələr, bütün bunlar və daha çoxu Instagram rubrikamızda. Nilovka adlı istifadəçi yazır. Doya-doya baxırıq, Vüsalə xanımı da çox sevirik. Nunu, proqrama söz ola bilməz, əsl xanımlara aid verilişdir. Aparıcısı da superdir. Bir sözlə əladır, biz sizi çox sevinclə izləyirik. Ləman Günay, çox gözəl məsləhətlər var orada. Çox bəyənirəm. Vüsalə xanım da gözəl aparır. Uzun ömürlü olsun veriliş. Günel adlı istifadəçi yazır. Qadına görə verilişini elə Vüsalə xanıma görə sevirik. Qadına görə verilişinə Vüsalə xanım daha da gözəllik verir. Çox sevirik Vüsalə xanımı. Səbir, Vüsalə xanımı çox sevirik. Hər şey superdir. Əliyev adlı istifadəçi yazır. Çox maraqlı verilişdir. Sevərək izləyirik. İsmail Zadə. Vüsalə xanımı çox sevirəm. Hələ onun proqramını da sevirəm. Bir sözlə əla. Rauf adlı istifadəçi qeyd eləyir. Çox maraqlı verilişdir. Vüsalə xanım da çox gözəl aparır. Hər cümə sevə-sevə izləyirəm. Əla verilişdir. Əzizə adlı istifadəçi yazır. Vüsalə xanımı çox sevirəm. Veriliş də çox gözəldir. Uğurlar. Abbasova Məleykə. Bu verilişə baxıram. Həmişə maraqlı məsləhətlər verirlər. Ən yaxşı kanal ATV-dir. Məryəm. Maraqlı verilişdir. Xüsusilə də qadınlar üçün. Ulya Rauf. Super verilişdir. Həm Vüsalə xanım, həm də veriliş əladır. Həmişə baxıram. Vüsalə xanımı çox sevirik. Fidan. Hər həftə baxa bilmirik, amma maraqlı məsləhətlər deyilir. Uğurlar. Günəş, mən baxa bilməsəm də, xanımları maarifləndirici proqram olduğunu bilirəm. Uğurlar Vüsalə xanıma və yaradcı heyətə. Aysu, super verilişdir, çox bəyənirəm. Ən çox məsləhətlərə qulaq asıram, əl işlərinə baxıram. Ən çox Vüsalə xanımın geyimlərini bəyənirəm. Zəhra Əhməd, çox gözəl verilişdir, aparıcısı da gözəldir. Çox gözəl məsləhətlər verilir və faydalanırıq. Uğurlar diləyirəm. Sonda geyimimə görə Binə Ticarət Mərkəzində yerləşən Bagi Geyim mağazasına təşəkkür edirəm. Saçıma və saqqalıma əl gəzdirdiyinə görə Xəqani küçəsi 12-də yerləşən Trend Studio'da çalışan Mustafa Abək Nəzərliyə təşəkkür edirəm. Siz də öz saçınızı, tərzinizi, saqqalınızı Babək ustaya əmanət eləyə bilərsiniz. Yayın ən sərin verilişi ATV Kulis həftənin ən maraqlı kulislərini çəkib göstərdi. Beləcə öz missiyamızı tamamladıq. Siz də tamamlayın. Elə indi bu dəqiqə durun, tamamlayın yarımçıq saxladıqlarınızı. Əsas olan da yarımçıq olmamaq, tam ola bilməkdir. İstər səhnənin önündə, istərsə də səhnənin arxasında tam olmağımız diləyi ilə özünüzü hissilərdən və kulisinizdəki adamlardan qoruyun. Allah amanında.